dünyasının dahi şəxsiyyəti Əbülfəz Elçibəyin doğum günüdür. O, 1938-ci il iyunun 24-də Naxçıvanda doğulmuşdu. 1989-cu ildə o, Azərbaycan Xalq Cəbhəsini yaratmış, 1992-ci ildə isə Azərbaycanın prezidenti seçilmişdi. Elçibəy sevərlər, tanınmış şəxslər gün ərzində Fəxri Xiyabana gələrək onun məzarını ziyarət etdilər. Mərasimə Azərbaycanın dövlət himnini səsləndirməklə başlayan ziyarətçilər daha sonra həyat yoluna nəzər salaraq onun geniş fəaliyyətindən söhbət açdılar. Əbülfəz Elçibəy deyəndə sözün həqiqi mənasında hər kəsin qəbul edə biləcəyi, hər kəsi siyasi mövqeyindən, bir-birinə münasibətindən asılı olmayaraq bir çatır altında mərkəzləşdirib, bir araya gətirib, uzlaşdırıb hədəfə yönəldən yeganə bizim bu 20-ci əsrin ikinci yarısında bu prosesi apara bilmiş yeganə şəxsiyyətdir. Siz siyasətə əxlaq gətirdiniz, siyasətə sevgi gətirdiniz. O əxlaqı bizim millətə Məhəmməd Əmin Rəsulzadə və yoldaşları gətirdi. Nəsib bəy Yusuf bəyli ev kirəsini vermək üçün atasına müraciət eləyirdi. Həmin əxlaqı siz gətirdiniz. Və daha doğrusu, mən sən deyə müraciət edə bilərəm. Çünki sən həm də bizim mənəvi atamız olmuşsan. Tarixdə biz qürur duymalıyıq ki, 20-ci yüzyılda bizim Məhəmməd Əmin Rəsulzadə, Seyid Cəfər Pişəvəri, Səttar xan və Əlfəz İlcibək kimi milli liderlərimiz olmuşdu. Və milli liderlərin olması bizi nəinki ayaqda tutur, həm də bizim ideyalarımızın sonsuza qədər yaşayacağını və onu yaşadacağımıza bizə bir ruh verir. Elçibəy deyirdi ki, Rəsulzadə bizim üçün bir liderdən başqa həm də bir peyğəmbərdir. Mən də burada bəyənləmək istəyirəm, Əbülfəz Elçibəy də bütün peyğəmbərə xas xüsusiyyətləri özündə daşıyan bir şəxsiyyət idi və bizim peyğəmbərdir. Bir günü Məhəmməd Peyğəmbər yolundan gedir və bir ölmüş itə baxıb yanındakı dostu deyir ki, gəlin yolumuzu dəyişək. O deyir, yox, gör, nə gözəl ağ dişləri var o itin. Yəni, çirkab içində gözəllik tapan şəxsiyyət bir peyğəmbərdir. Bu kişini mən 75-ci ildən tanıyordum, onda hələ şəxsinaslı işlərinə baxırdı. Sonra işlərə gətirdi ki, 80-ci illərdə Gürcüstan Xalq Cəbhəsinin əraqəyəmçisi oldum. Bu Elçibəylə biz o vaxtdan sıcaq münasibətlərdə idik və məndən öncə çıxış edənlərə şəhərçi olaraq onu deyə bilərəm ki, bu ideya, milli ideya olduğuna görə heç vaxt sövməyəcək, türklədiyim üçün kaybolmayacaq, yaşayacaq. Çox uzatmadan Elçibəyin xoşladığı bir şeyi deyəcəm, çünki onun təşəbbüsü ilə sıram o jurnalda getdi. Deyir, şiirin adı Ayağa Qalxın. Qarabağ xalqımın qeyrət damarı. Qoymayın damara balta çalınsın. Vətən oğulları, vətən qızları. İmkan verməyin ki, torpaq alınsın. El gücü, sel gücü deyib atalar. Birləşin igidlər xalq cəbhəsində. Vətən üstünü alıb xatalar. Qoy, yağı yox olsun birlik səsində. Mətinlik, qətiyyət, ən böyük silah. Onu bəy saxlayan, verməyən əldən, bizim işimizə şəhiddir Allah, Quran ayəsidir torpaq əzəldən. Lazımsa mən gəlmişim qabağa, mən bir qılınc tək ora buraxın. Haydi gidilən düz Qarabağa, qeyrət məqamıdır, ayaqa qalq. Əbülfəz Elçibəyin məzarı başındayıq. Ruhu şad olsun deyirik. Bizi bura toplayan, bugün Azərbaycanda gedən təkcə demokratik mübarizə deyil. Bizi bura toplayan, mən elə gəlir ki, mən bunu cəsarətlə deyirəm, bütövlük davasıdır. Və bu bütövlük davası Azərbaycanda hakimiyyətlər dəyişsə də bizim ta bütövlük düşüncəmizə qədər davam edəcək. Rəhmətlə anırıq Əbülfəz Elçibəyi, bütövlük memarını, bütövlük məfkurəsinin baş ideologunu. Ruhun şad olsun. İnşallah mən çox demirəm, 80 yaşını biz heç olmasa bütövlük ideyasına qovuşan anda, yəni biz Təbrizdə qeyd etmək şərəfinə nail olaq. Bir daha hamımıza təşəkkür edirik. Ziyarətə gələnlər arasında ictimaiyyətin aktiv simaları, Elçibəy ideologiyasının davamçıları və Əbülfəz Elçibəyin yaxınları da var idi. Mən Elçibəyin qohumluq sarıdan bibisinin nəvəsiyəm. Amma Elçibəy xalqın oğlu idi. Elçibəy türkün oğlu idi. Elçibəy türk dünyasının oğlu idi.
o bizə türkçülüyü, millətçiliyi o qədər sevdirmişdi ki, biz bütün insanları sevirik. Elçi bəy bizə bir miras qoydu, həm nəslimizə, tayfamıza, millətimizə, türk dünyasına elə bir miras qoydu ki, türkçülük ideyası. Bütöv Azərbaycan. Biz gecə də, gündüz də ancaq Bütöv Azərbaycan arzusu ilə yaşayırıq və o günü inşallah millətimizin sayəsində, gənclərimizin sayəsində inşallah o günü görəcək, Allah qoysa. Onda bəyimizin də ruhu şad olacaq.